çağırıb, mən törətmədiyim əmələ görə Cəlilabad rayon icra başçısı tərəfindən 2 il 8 ay kərti cəza almışam. 1 il 6 ay bacım oğlayalım. 1 il 6 ay Məmmədov Nahid Samədli oğlayalım. Hər ikisi Qarabağ qazısını. Bu əməlin törədilmədiyimə görə, əyəm hamıya burdan elan edəyəm. O əməli mən həqiqətən törətmişdimsə, mənim şərəfim ənəhlər. Onu mənə yalan yerə verən hakimi şərəfinə tüpürüm, namusuna tüpürüm, qeyrətinə tüpürüm, onun sifarçının var yoxuna tüpürüm, gözünə tüpürüm, qeyrətinə tüpürüm. Ha, ay şərəfsiz, mən adam vurmuşam, mən adam vurdurmuşam, mən kim zavrı, neyinə vurmuşamsə, bu sosial şəbəkədə izləyənlər mənim şərəfimə tüpürsün. Onu mənə yalan yerə verəni qeyrətinə tüpürüm, onun sifarçının namusuna tüpürüm. Tüpürüm. Ağraş, mən sizə adam vurmuşam, mən yaxşı adam, ürəyim xəstə, şəkər adam, təzik məni öldürək. Qanım xudaver deyəm, Cəlilabaddan olana bütün mülk sənindir. Cəlilabadın yerində çox mülkü alıbsan. İcra başçının birinci mamuru, sizin hamınızı Kərəm Həsənov əmlak komitəsində işləyəndə yetişdirib, korrupsiyonu rüşvətxor kimi göndərib Cəlilabada. Qanım şeysiz millətdir, rüşvətxor korrupsiyonu edər. Mən bugünləri Azərbaycanda olan səfirliklərdə Cəlilabadın da terroru diyandırmağa səs deyirəm. Bizim ailə təhlükə altındadır. Hər bir üzdən deyəm, ay Amerikanın səfiri mənə, mənim ailəmə ofisda sığınacaqdır. Ailə terora məruz qalır. Ailə terror altında kürülənir. Biz batım gödür. Niyə bizim səsimizə səs verməyirsiniz?